Vaxtilə ailəsində yaratdığı söz-söhbətə görə ögey qızından qisas aldı onun qızıllarını oğurlamaqla. Əməlindən peşman olan qadının törətdiyi hadisənin təfərrüatları qarşıdakı süjetdə. Abşeron rayon polis idarəsinə ərizə ilə müraciət edən Cəmilə Bayramova yaşadığı Xırdalan şəhərində yerləşən ev 1 mənzil 94-dən ona məxsus dəyəri 5000 manat olan qızıl zinət əşyalarının oğurlandığını bildirib. Əməliyyat tədbiri nəticəsində oğurluqda şübhəli bilinən Aidə Ələsgərova saxlanılıb. Məlum olub ki, Sumqayıtın Kateç qəsəbəsində yaşayan 48 yaşlı qadın sözü gedən mənzildə dayə işləyib. Aidə Ələsgərovanın dediyinə görə zərər çəkən Cəmilə Bayramova onun ərinin əvvəlki nikahdan olan qızıdır. Cəmilə bir müddət xəstə olduğu üçün Aidə Ələsgərova onun övladına baxıb. 7 ay ögey qızının mənzilində dayə işləyən qadın evdə təmizlik işləri görərkən otaqların birindən bağlama tapıb. Bağlamaya olan marağı isə başına bəla olub. Ev işində mən görürdüm, uşağa da baxırdım, yemək də pişirirdim. Analıq edirdim də ona. Bir gün mən paltarları ütülədim, qalın paltarları apardım ki, sumkanı açım, yığım sumkada. Gördüm orada belə əskidən sumka var balaca. Açdım, indi maraq gəldi də mənə. Açdım, birinci elə bildim bu jiteriyaları. Gördüm, yox, üstündə qiymətlər var, qızıldı. Əl vurmadım, bağladım, qoydum yerinə. Cumart ayı idi, mən onlarda çoxdandan işləyirdim də, elə bir noyabrdan işləyirdim mən onlarda, ondan da qabaq. Sonra götürdüm. Aidə Ələsgərova əldə etdiyi qızılları Sumqayıt şəhərində yerləşən qızıl dükanlarında satıb. Onun sözlərinə görə bu alış-verişdə qazancı 550 manat olub. 3 dənə kilo götürmüşəm, 3 dənə kilofun içində qızıllar olub. Orada uşaq sırğaları idi 2 dənə, sonra 2 dənə qolbaq idi, sep idi, bir də sırğa idi və salın. Bir dəfəyə satmamışdım da, hissə-hissə satmışdım, lom qiymətinə götürmüşdülər. Tutduğu əmələ görə peşman olan Aidə Ələsgərova Cəmilə Bayramovadan qisas almaq üçün bu əməli törədib. Elə bir biz yoldaşımla bir yerdə yaşayanda onun qızı bizə gün vermirdi də. Gündə gəlirdi, qapını sındırırdı, şüşəni sındırırdı, axır bizi ayırdı. Yoldaşım dedi ki, daha belə olmaz da. Elə bir gecə bizi qovladılar evdən. Biz getdik maşında gecələri, oğlum mən yoldaşım qisas almaq üçün elədim, amma çox peşmanım. Qızılının bir əzini qaytarmışam, dedim işləyərəm sənə artıqlaması ilə qızı bunu da verərəm, pulu da verərəm, nəysə, Artıq faktla bağlı Abşeron rayon polis idarəsində cinayət işi başlanılıb araşdırmalar aparılır.